Naxçıvan Muxtar Respublikası Ali Məclis Sədrinin Naxçıvan Muxtar Respublikasında STEM təhsil metodunun tətbiqi ilə bağlı tədbirlər haqqında 2021-ci il 7 iyul tarixli sərəncamına uyğun olaraq Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyinin tabeliyində STEM təlim-tədris mərkəzi yaradılır. Naxçıvan şəhərində inşa olunan mərkəzin binasında işlər tamamlanmaq üzrədir. 3 mərtəbədən ibarət olacaq mərkəz STEM məzmununa uyğun lazimi innovativ texnologiyalarla tam təmin olunacaq. Xarici görünüşü, daxili dizaynı və müasir memarlıq lək çubu ilə səslən binada səmərəli iş fəaliyyətinin təşkili üçün hər zür şərait yaradılacaq. Mərkəzin imkanlarından Naxçıvan şəhərində fəaliyyət göstərən üm təhsil məktəbləri ilə yanaşı, Muxtar Respublikanın digər bölgələrindən olan məktəblərin şagird və müəllimlərinin də istifadəsi nəzərdə tutulub. qeyd edək ki, ötən müddətdə 106 təhsil müəssisəsində sistem kabinetləri yaradılıb, növbəti 50 təhsil müəssisəsində kabinellərin yaradılması istiqamətində işlər davam etdirilir. Yeni mərkəzin istifadəyə verilməsi isə bu sahədə işlərin daha geniş tətbiqini təmin edəcək. Xosrov İbrahimovla Miqabasov xəbərlər